tamaşaçılar. Bu günləri Bərdə rayonunun Lək kəndindəyik. Buradan da Lək kəndinin cəmaatını salamlayıram. 3-4 torpağın içində belə bir evimiz satışa çıxdı. Evimiz əraziyə uyğun olaraq bələdiyyə sənədi iləndir. Evimizin işıq xətti çəkilibdir, qaz xətti çəkilməyibdir. Evimizin ərazisində belə yerdən çıxmaz su xəttimiz də var. Qruqlu zaborun içindədir. Darvazası qurlaşdırılıbdır. Evimiz bir otaq, bir zal, hamam və sanuzeldən ibarətdir. Buyurun evimizin içində təqdim edin. Bir evimizin bir otağı tam təmirlidir, orta vəziyyətdə hazırdır. Damaskadadır. Evimizin bu hissəsi hamam və sanuzeldən ibarətdir. Təmirə ehtiyacı var. Evimizin bu hissəsi də bir otaqdır, yataq otağı üçün nəzərdə tutulub. Buranın da təmirə ehtiyacı var. Evimizin gələcəkdə tikinti üçün, davam eləmək üçün işlər buraxılıbdır. Burası bir otaq olacaqdır. Bu hissəsi kaldor olacaqdır. Bu hissəsi də mətbəx olacaqdır. Alan adam gələcəkdə bu işlərdə tamamlaya bilər. Allah satana da, alana da xeyir versin. Qiyməti 22.000 manatdır. Razılaşma yolda var. Allah alana da, satana da çox-çox xeyir versin. Sizlə mən idim, Baba Makril, əlaqə nömrəsi 541 88 62 070 669 00 01. Sağ olun, gələn görüşlərək.